Xarici İşlər Naziri Ceyhun Bayramovun ölkəmizdə səfərdə olan Cəli Abbas Cilani ilə görüşündə iki ölkə arasında əməkdaşlığın, o cümlədən mövcud siyasi dialoqun yüksək səviyyəsindən məmnunluq ifadə olunub. Ceyhun Bayramov həmkarını bölgədəki son vəziyyət, Azərbaycanın qanunsuz erməni silahlı qüvvələrinin tərk silah edilməsi və qanunsuz rejimin buraxılması məqsədi ilə həyata keçirdiyi antiterror tədbirləri barədə məlumatlandırıb. Cəli Abbas Cilani Pakistanın Azərbaycanın ərazi bütövlüyünü və suveren ərazilərində həyata keçirdiyi legitim addımları dəstəklədiyini vurğulayıb.